Sosial şəbəkələrdə sürücünün yük maşınının arxasına yazdığı ifadə geniş müzakirələrə səbəb olub. Məlumata görə, görüntülərdə vətəndaş sürücü təhlükəli sürərsə əcəb edir sözlərini yazıb. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, həmin sürücü aşkarlanıb və barəsində qanuna müvafiq tədbir görülüb. Stat, o əməlindən peşman olduğunu bildirərək yazdığı yazıları silib. Bir daha sürücüləri belə hallara yol verməməyə çağırırıq. Statın sonu.